Ağstafada ev daşqalaq edilir. Rayonun Qıraqkəsəmən kəndində baş verən bu hadisəni indi kənddə hər kəs bilir. Bu daş qeybdən gəlir ya yox və yaxud evi cinlər mi daşqalaq edir? Ağstafa rayonunun Qıraqkəsəmən kəndinin sakininin evi hər gün daşqalaq edilir. Maraqlısı budur ki, gözə görünməyən bu varlıq nəinki ev sahibini, həm də kəndi vahiməyə salıb. Hadisə Nazim Gülümcanova məxsus həyət evində baş verir. Ev sahibi deyir ki, elə ki hava qaraldı, evə yığışdıq, qəfil daş yağışı başlayır. Daş əsasən evin həyətinə eyni zamanda çardağa atılır. Hətta bir neçə dəfə həyətin giriş qapısı olan dəmir qapı da daşla əzilib. Qalanyusun yerli bürosu bu barədə maraqlı süjet hazırlayıb. Evin qızı olan Elnarə də bildirir ki, son bir neçə ayda Rusiyadan ata yurduna gəlib. O vaxtdan bəri isə evdə olan körpələri də hadisənin təsirindən səksəkə içindədir. Ailə bu kimi hadisədə cin şeytan əməli axtarmasa da, bunun kim tərəfindən törədilməsinə çalışıb, hətta bu işdə bəzi qonşular da hadisə baş verən zaman dərhal küçəyə çıxsalar da kimsəni görməyə müvəffəq ola bilmirlər. Bir sözlə, şeytan cildində olan törəmənin kim olması isə hər kəsə maraqlıdır. Maraqlısı odur ki, daşın gəldiyi istiqamətdə ev sahibinin kirvəsi yaşayır. Həmin qonşu Vəliyeva Kəkilik bildirdiyinə görə, onun həyat yoldaşı avtomobili həyətə saxlayanda və yaxud evdən çıxdıqdan 5 dəqiqə sonra qonşunun həyətinə daşlar atılmağa başlayır. Baş verən hadisəni Ağstafa polisi araşdırır. Yaxın vaxtlarda cinin şeytanın obrazında sakinlərin rahatlığını pozanın kimliyi yəqin ki məlum olacaq. Deyəcə güdürəm, atmayırlar. Çalanır, atmayırlar. İki dəfə, üç dəfə dalmadan atırlar. Elə belə özdə vıcırtım elə atırlar ki. Bax, bax, bax. Nə vaxt atılır bəbə? Axşam. Hardan, hansı istiqamətdən gəlir? Bu istiqamətdən gəlir, bax, bu an. Bax, atılan tas, bax, budur. Saat onun ərəfələrində, çox onun ərəfələrində. Bax, budur, bax, belə qamqalaqlar qopur. O an, elə şola xırda olur qamqalaq. Xırda olur, qamqalaq olur. Buna baba baba buralar doludur, baxırda daş. Nə qətə də üstündən yığmışam, töhmüşam, gene baba bax doludur. Bax putana bax, qaydan alayım putana. Haqqı hesab Allah, and olsun. 50 ildir, bax qabaqcadan, nə uşaqlar arasında, nə cavanlar arasında, bax. Hamısına bax, 4 uşaq burada idi, 5-6. 4-ü mənim idi, 3-ü onun idi. Deyəsən ki, bir haqqı hesab olub, bir-birini vurub, yıxıb, yekə bala, yox, yox. Uşaqlar, oğlanlarım da evdə yoxdur, yoldaşım işdən gəlib, siqnalı verib, iki dəfə siqnal verib. Bunlar çıxıbdı, maşına mindirib, deyib, əbəli, onda gedim bir tükazvan gələ, dəyim gəlim. Qondurdum. Hə, qabaş sövünə. Ağır maşın, gedib bir 5-10 dəqiqə çəkməmiş, gəlin deyir, mama, onda gördük, tapirlədi. Bax, atırlar, atılır, o daş atılır. Sizin də şübhəniz var mı ki? Kim tərəfindən atıldığı indi bilinmir. Bax, ağırın alimizi bizə də maraqlıdır ki, özü nə tər maraqlıdır. Mənim qapımda ya oğlumun maşını dayandı, ya ərimin maşını dayandı, 5-10 dəqiqə keçmiş, daş tapıldı. Gülümcanov Nazim, biz yatırıq nə olun, bir də duranda görürük ki, daş atılır. Təxminən 21 ay var, 21 ay. Təxminən. Baş verir, nə atırlar, əsas nədir? Daş atırlar, belə yığırlar, birdən xırda daş bir belə, şefer belə tökürlər, iri daş olur, daravazıcə vururlar. Otonu da göz qabağındadır, da bundan artıq mən nə deyim? Çanda tapa bilirik. Oraya yürürük, buraya yürürük, bir nəfər yox. Bax, elə belə yürürük, ərra arvatdır. Uşaq da evdə yatmır, qardaş, dəli olubdur. Elə 80-cəm durur. Saat təxminən 8-dən 10-a kimi. Ondan sonra atmırlar? Ondan sonra atmırlar. Orucov Elnarə. Saat 8-dən 10-a, bax, iki dəfə, bir dəfə atırlar. Əgər dururuq, izləyəndə atmırlar. Üç dəfə dalva-dal atırlar. İki dəfə, üç dəfə atırlar. Qasımov bağını. Nə deyək ki, valla, bizim bu qonuda, bu holda, bəlkə biz 40 il, 50 ildir buraya köçmüşük, belə haqqı hesab yoxdur. Belə haqqı hesab yoxdur. Belə haqqı hesab yoxdur. Bilmirəm, dərdən alayım. Belə haqqı hesab hələ görməmişik. Bax, uşaqlarımız da hamısı burada anadan olub, hamısının 40 yaşı, 40 neçə yaşı var. Məsələn, bunun külüm, mənim külüm, onun külüm, onun külüm. Bir dəfə bir şey olmuyor var amışda. Yox, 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 yox. Eşitmişəm, deyirlər, atırlar. Ancaq daşı mən eşitməmişəm ki, kim atır, haradan atır, nə qarır, yox, yox, yox. Ancaq məsələn, sakit dolanan qonu qonşudurlar. Vəliyeva Kəhli sahibdir. Bir, iki dəfə gəlinləri eşidibdir. Yəni, yenə evdə heç kəs olmuş, balaca gəlin körpəsində başaqadaydı. Götürüb uşağı da qaçıb yuxarı. Mama deyir, eymədim düzür. Daş taqqıldıyanda eymədim. Amma bu keçən gecə, o hadisə baş verəndə, yəni, kiçik gəlinim, çıxıb eşiyə, qapıdan baxanda görüb onların darvazasının adı ağzında da adam var, qonşunun gəlini də öz qapılarının ağzındadır. Baxdım deyir, ayma sonra deyir, da bunlar da içəri girdim, mən də içəri girdim.
İndi yani bu hadisədə mənim yoldaşım gəlib siqnalı verib, uşaqları mindirib başı evinə gedəndən sonra baş verib. 10 dəqiqə, 5 dəqiqə, 10 dəqiqə keçmiş, həmən hadisə baş verib. İndi bilmirəm nədir.